Ne üçün içi havayla doluşara iti iğne tohundurdukta o partlayır? Ancak deyək ki, kibrit çöpü tohundurdukta partlamır. Yaxud çəkiclə mismarı vurarkən ucu daha iti mismar, ucu küt mismardan taxtaya daha tez və rahat batır. Görəsən bunun səbəbi nədir? Hər iki halda səbəb təzyiq adlanan fiziki kəmiyyətdir. Təzyiqin tərifi belədir. Sətihə perpendikulyar təsir edən qüvvənin bu sətin sahəsinə olan nisbətinə təzyiq deyilir. Yaxud vahid sahəyə tətbiq olunan qüvvə. Təzyiq fizikada P hərfi ilə işarə olunur. Düsturu belə yazılır. P bərabərdir F bölünsün S. Burada F qüvvəni, S isə onun təsir etdiyi sahəni göstərir. Əvvəlki buraxılışlarımızdan bilirik ki, qüvvənin ölçü vahidi Newtondur. Sahə isə metr kvadrat ilə ölçülür. Beləliklə, beynəlxalq sistemdə təzyiqin ölçü vahidi Newton bölünsün metr kvadratıdır. Ancaq bununla yanaşı təzyiqin ölçü vahidi kimi paskaldan da istifadə olunur və bu, bu cür işarələnir. Bu, hidrostatika və hidrodinamika elminə verdiyi töhfələrə görə Blaise Pascal adlı fransız aliminin şərəfinə belə adlandırılmışdır. Gəlin, bayaqki misallarımızı yada salaq və düstura baxaq. Qüvvəni sabit saxlayaraq, səhtin sahəsini artıraq. Bu zaman tərs mütənasibliyə görə təzyiq azalmağa başlayacaq. Əksinə, səhtin sahəsini azaltmağa başlasaq, təzyiq artmağa başlayacaq. Bayaqki hava şarı, iğnə və kibrit çöpü ilə misalımızın da izahı budur. Belə ki, iğnənin ucunun sahəsi kibritin ucunun sahəsindən qat-qat kiçikdir. Deməli, ona tətbiq olunan qüvvə daha böyük təzyiq yaradaraq şarın patlamağına səbəb olur. Eyni zərbə ilə vurmağımıza baxmayaraq, iti uzun mismarın taxtaya daha rahat batmasının səbəbi də həmin mismarın ucunun sahəsinin daha az olmasındadır. Şəkildə gördüyünüz qar ayaqqabısıdır. Qar üzərində hərəkət etmək üçün ən qədim ixtira. Ayaqqabının sərt sahəsi nə qədər böyükdürsə, qar üzərində təzyiq bir o qədər azdır və buna görə də insan qara batmadan rahat gəzə bilir. Xizəklər kimi də qar ayaqqabıları insan tərəfindən dərin qarla ilk qarşılaşdığı vaxtdan, yəni paleolit dövründən hazırlanmışdır. Ancaq təzyiq təkbək cisimlərə aid bir kəmiyyət deyil. Həmçinin qazlarda və mayələrdə də təzyiq anlayışı mövcuddur, ancaq bu bir qədər başqa mövzudur. Dostlar, bir-birindən maraqlı və faydalı məlumatlar üçün YouTube, Facebook və Instagramda bizi izləməyi, həmçinin buraxılışlarımızı bəyənməyi və paylaşmağı unutmayın. Hələlik!